kitaphanemiz. Hoş gördük. Ben bugün size kitaphanemizin fondunda yer almış Türk yazarı Başak Sezgin'in Gəncin Yol Rəhbəri adlı kitabı ilə tanış edəcəm. Kitabın redaktoru Rəşid Bayramoğlu, tərcüməçisi isə Sədrəddin Hüseyin və İlkin Abdullayevdir. Kitab 2009-cu və 2010-cu illərdə Xəzər Nəşriyyatı tərəfindən çap olunmuşdur. Əziz oxucularımız, bu kitabın ehtiva etdiyi dərin, ibrətamiz bilgilər, gəncliyin ruh dünyasının zənginləşməsi, düşüncə müstəvisinin genişlənməsi, dünyaya baxışının ənginləşməsi baxımından böyük əhmiyyət kəsb edir. Burada kiçik ibrətamiz hekayələr, qissələr, şeirlər, maraqlı elmi araşdırmalar əksini tapmışdır. Bütün bunlar bir əsas qaya və ideyaya birləşdirilir. İnsanlığı gözəlliyə, sevgiyə, hörmətə, elmə, biliyə, şücayətə, qəhrəmanlığa, fədakarlığa səsləyir. Kitab geniş oxucu kütləsi üçün nəzərdə tutulmuşdur. Əziz oxucularımız, imanın, ibadətin, gözəl əxlaqın çeşməsi olan bu kitabları oxumağı sizə tövsiyə edirəm.